Rumıniya yaxın vaxtlarda Ukraynaya Patriot hava hücumundan müdafiə sistemləri göndərəcək. Bu sözləri Ukraynanın müdafiə naziri Rustem Umerov deyib. Nazir bildirib ki, bu barədə razılıq Rumıniyalı həmkarı Angel Tilver ilə telefon danışığında əldə olunub. Söhbət zamanı ölkə səmasının hücumlardan etibarlı şəkildə qorunması müzakirə edilib. Umerov həmçinin bildirib ki, bir qrup Ukraynalı hərbi pilot Rumıniya ərazisində təlimlərə cavab olunub.